Bakı şəhərinə etap olunan zaman qaçan və bir neçə gündə axtarışda olan qoca ləqəbli Etibar Məmmədov atışma zamanı ölüb. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətinin rəhbəri Eldar Sultanov məlumat verib. O bildirib ki, Etibar Məmmədov keçirilən əməliyyat zamanı zərərsizləşdirilib. Hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən oktyabrın 23-də Bakı-Astara-Bakı planlı dəmir yolu Qaravulu ilə xüsusi təyinatlı vaqondan qaçan və axtarışda olan qoca ləqəbli Etibar Məmmədovun Qaradağ rayonu ərazisində gizləndiyi yeri müəyyənləşdirilib. Həmin ünvanda keçirilən əməliyyat zamanı Etibar Məmmədov və yanındakı şəxslər hüquq mühafizə orqanlarının əməkdaşlarına silahlı müqavimət göstəriblər. Nəticədə Etibar Məmmədov aldığı güllə yarasından ölüb. Xatırladaq ki, qaçan məhbuslardan Əla Qami qaçdıqdan bir neçə gün sonra Şirvan şəhərində tutulmuş, digər məhkum Etibar Məmmədovun qaçmasına köməklik edən müğənni Fədayi Laçın və bir neçə nəfər həbs edilmişdi. Oğuz Altay, Bəxtiyar Məmmədov, Azizin TV.